Hər birinizi salamlayıram. Sizinlə birlikdə bu videoda 2025-ci il 9-cu siniflər üçün nəşr olmuş topludan non-finite form of the verbs, yəni feilin şəxsiz formalarına aid bir neçə testin izahına baxacağıq. Bu başlıqda mürəkkəb tamamlıq və gerund infinitiv dərsi mix formada verilib. Əgər kompleks object, yəni mürəkkəb tamamlıq testlərinə baxmaq istəyirsinizsə, o zaman kanalımızda mürəkkəb tamamlıq ya da kompleks object 9-cu sinif yazsaz, həmin testlərin də izahına baxa bilərsiniz. Bu videoda isə biz sadəcə gerund və infinitiv testlərindən bəzilərinə baxacağıq. İndi isə gəlin ilk gerund testimizə baxaq. Gerund testləri 60-cı testdən başlayır və ara-ara bəzi testlər var ki, burada da kompleks object testləridir. Amma mən sırf bu testdə gerundu izah eləyəcəm. Əvvəlcə onu qeyd edim ki, gerund feilin şəxsiz formalarından biridir və ing ilə işlənir. Tərcüməsi məslərlə eynidir, yəni maq kimidir və daha çox söz önüdən, after, before sözlərindən və ya yəlik hal, yəni apostrof ya da apostrofdan ya da yəlik əvəzliklərindən sonra işlənir. Bəzi feillər də vardır ki, həmin feillərdən sonra mütləq və mütləq gerund işlətmək lazımdır. İndi isə gəlin bir-bir testlərə baxdıqca qaydaları izah eləyək və siz də həmin qaydaları özünüzə qeyd apararaq izah etmədiyimdə testləri yaza bilərsiniz. Onu da qeyd edim ki, bütün testlərin izahına baxmaq effektiv deyil, çünki eşitdiyiniz qaydaları, yazdığınız qaydaları özünüz digər izah olunmayan testlər üzərində tətbiq edərək qaydanı daha yaxşı mənimsəyə bilərsiniz. Ona görə də burada testlərin hamısı yox, hər testə aid bir neçə nümunə izah olunur. İndi isə baxaq 60-cı testin izahına. Qaydamızda dedik ki, nöqtələrdən əvvəl söz önü varsa, biz ora feilin gerund formasına qoyuruq, yəni practicing cavab olur burada, A variantı. Tərcümədə deyilir ki, you must keep on practicing the computer until you understand how to use all of the programs. Sən proqramları necə istifadə etməyi tamamlayana qədər kompüter üzərində məşq etməlisən. Demək ki, söz öndən sonra qoyduq gerund forma. 61-ci testdə də baxaq, nöqtədən əvvəl söz önü var, söz önündə mütləq qoyuruq feilin şəxsiz formasını, yəni gerund formanı, ona görə cavab olur. B variantı accepting. Burada sizə bir qaydanı qeyd edim. Testin başında form of the verb görürsünüz. Hər zaman bu başlığı gördükdə variantlarda mütləq və mütləq zaman formalarını çıxın. Yəni, məsələn, D variantı indiki bitmiş zaman formasıdır. Accept indiki sadənin zaman formasıdır. Bunlar tense of the verb'dür. Bizə isə lazımdır tense formları yox, feilin şəxsiz formaları. Ona görə burada ya gerunddan, ya məsdərdən, yəni to-lu formadan, ya da participle one və to-dan istifadə edə bilərsiniz. Qayda izahında dedik ki, after'dan sonra da gerund qoyulur. Demək ki, burada cavab olur C variantı. Tərcümədə deyir ki, they both sat in silence for some time after listening to this extraordinary story. Onlar deyir, hər ikisi çox sakitcə, bir müddət sakitcə oturdular bu qeyri-adi hekayəni eşitdikdən sonra. İndi isə 64-cü testə baxaq. His nöqtələrdən əvvəl his verilib. Bilirik ki, his ismin, daha doğrusu əvəzliyin yəli əvəzliyidir və yəli əvəzlikləri his, her, my, our, bu tipdə yəli əvəzliklərin hamısından sonra biz yenə gerund işlədirik. Ona görə cavab olur Y variantı. A friend of mine got into trouble when he objected to his opening the suitcase for customs officers. Mənim deyir, dostlarımdan biri çətinliyə düşdü. Nə zaman ki, o öz çamadanını customs officerlərinə, yəni gömrük işçilərinə açmağa etiraz edərkən. Öz çamadanını açmağa gördüyünüz kimi maq kimi tərcümə olunur. İndi isə baxaq digər testlərimizə. Məsələn, 65-ci testə baxaq. Burada da yəli əvəzliyi verilib. Özündən sonra mütləq qoymalıydıq. Leaving cavab olur. A variantı. The doctor objected to her leaving him alone. His house was too pure. Deyək ki, həkim etiraz etdi onu tək qoymağına. Çünki onu tək qoymağına etiraz etdi, çünki onun sağlamlığı yaxşı deyildi, pis idi. 67-ci testə baxaq. Nöqtələr cümlənin əvvəlindədir. Yəni, nöqtədən əvvəl nə söz önü var, nə yəli əvəzliyi, ya after, before bunların heç biri yoxdursa, bu zaman mütləq və mütləq diqqət etməli olduğumuz nüans nədir? Form of the verb dedik ki, feilin şəxsiz formasıdır. Biz zaman formalarını çıxırıq. A zaman formasıdır, çıxırıq. C zaman formasıdır, çıxırıq. B isə əmr cümləsi. Gördüyünüz qədər burada başqa feil varsa əmr cümləsi kimi işlənə bilməz. Ona görə D və Y variantlar arasında qalırıq. Yadınızda saxlayın, nöqtə cümlənin əvvəlindədirsə,
bura ing qoyaraq makmək kimi tərcümə edə bilərik. Gəlin qoyaq tərcümə edək. Repeating things is effective for a long term memory. Bir şeyləri deyir, təkrar etmək effektivdir uzun zamanlı yaddaş üçün. Demək elə Y variantı həm tərcümə ilə, həm də qrammatika ilə bu nöqtəyə uyğun gəlir. İndi isə 72-ci testə baxaq. Nöqtədən əvvəl of var. Ofdan sonra mütləq qoyurduq ing, yəni gerund. There was an old door on which the boys had a habit of carving their names. Bir qapı var, hansı ki deyir onun üzərində oğlanlar vərdiş etmişlər ki, öz adlarını qeyd etsinlər. Öz adlarını qeyd etmək vərdişi var idi deyir. Ona görə cavab olur C. 83-cü testə baxaq. Without sözündən sonra qoyuruq ing, yəni cavab olur A. Sophie went straight without turning her head. Sophie deyir başını çevirmədən düz getdi. 85-ci testə də baxaq. After var, afterdən sonra ing qoyuruq. Ona görə cavab olur coming. After coming her, father usually starts looking through the newspapers. Deyir evə gələndən sonra ata adətən qəzeti gözdən keçirirdi. İndi isə baxaq 88-ci testin izahına. Burada da nöqtələrdən əvvəl söz önü verilib. By'dan sonra yenə ing qoymalıydıq. Ona görə cavab olur D variantı. Helen spoiled everything by telling a lie. Helen deyir yalan danışmaqla hər şeyi korladı. Ona görə cavab oldu D variantı. 90-cı testdə through yenə söz önü verilib, yenə ing qoymalıyıq. Ona görə cavab olur A variantı. Fred succeeded in his career through making right contacts with people. Fred deyir insanlarla doğru əlaqə qurmaqla öz karyerasında uğurlu oldu. 94-cü testdə nöqtələrdən əvvəl before verilib. After və before'dan sonra mütləq ing qoyulmalıydı. Ona görə cavab olur D variantı. Gerund qoyduq. Before painting the room, we need to move all the furniture. Biz deyir evi rəngləməzdən əvvəl bütün mebelləri çıxarmamıza ehtiyac var. Cavab olur D variantı. 105-ci testdə də yenə nöqtələrdən əvvəl for verilib, fordan sonra qoyduq ing, cavab oldu D variantı. Burada bir nüansı nəzərinizə çatdırım. Yenə form of the verb olduğu üçün zamanı çıxırıq Y zamandır. To crying deyə bir struktur yoxdur, ona görə bu yanlışdır. Fordan sonra məstər qoymuruq. Carry isə demişdik ki, sözündən sonra mütləq ing-li forma olur. Burada isə ing yoxdur, cavab olur D variantı. Tərcümədə deyil ki, a van is used for carrying goods or people. Deyir van, yəni vaqon insanları və ya malları daşımaq üçün istifadə edilir. İndi isə gəlin baxaq 105-ci testin izahına. Nöqtədən əvvəl in var, ona görə qoyduq ing, cavab oldu B variantı. William Shakespeare succeeded in writing both comedies and tragedies. William Shakespeare deyir həm komediya, həm də tragediya yazmaqda uğurlu idi, yazmaqda uğurlu idi. 127-ci testimizə baxırıq. Burada verilib bizə the movie was too long. Bu qaydadan sizin nəzərinizə çatdırım ki, əgər sizin testinizdə be plus sifət varsa, bu zaman siz ondan sonra to'lu fe'l qoymalısınız. Çünki həm tərcümə ilə, həm də qrammatika ilə belə olur. Burada isə nə var? To be plus sifət var. The movie was too long. Deyir ki, kino çox uzun idi. Həzz almaq üçün. Ona görə cavab olur, məstər qoyuruq A variantı. But it was very interesting. Kino çox maraqlı idi. Yadımızda saxlayırıq. To be plus sifət ya da be plus isim. Sifətlə isim də ola bilər. Ondan da sonra biz məstər işlədirik. Yəni to'lu fe'l işlədirik. Bu qayda sizə esse yazmaqda da kömək eləyə bilər. Ona görə bu nüansa çox diqqətli olun. İndi isə gəlin baxaq 127-ci testin 27-yə baxdıq 28-ci testin izahına. His speech was too quick. Onun nitqi çox sürətli idi. Gördüyünüz kimi to be var və sifət var. Ondan sonra qoymalıydıq. To'lu fe'l. Ona görə cavab oldu D variantı. Onun deyil nitqi anlamaq üçün çox sürətli idi. 129-cu testdə də baxaq. Burada nə yazılıb? To be var, sonra sifət var. Ona görə qoyuruq to'lu fe'l. Cavab olur Y variantı. İkinci tərəfə də baxırıq hər ehtimala qarşı. He is old, o yaşlıdır. To make, elə to'lu da veriblər. Ona görə cavab oldu Y. Tərcümədə deyir ki, he is too young to drive. O maşın sürmək üçün çox gəncdir. But his father thinks, lakin onun atası düşünür ki, he is old enough to make his own decisions.
Lakin onun atası düşünür ki, o kifayət qədər yaşlıdır öz qərarlarını vermək üçün. Bu qaydanı mütləq bir yerə qeyd edin. Gəlin baxaq 130-cu testin izahına. Nə var burada? To be var və sifət var. I am not old enough. Mən kifayət qədər böyük deyiləm. Nə üçün? To vote, səs vermək üçün. Ona görə cavab olur A variantı. 133-cü testdə də var. Sarah knows, Sarah bilir. Nəyi bilir? Yadımızda saxlayırıq. How-dan da sonra biz bu qaydada, yəni form of the verb formasında to-lu feil qoyuruq. Bu sizi sual cümlələrində çaşdırmasın. Sual cümlələrində tamamilə başqa bir strukturdur. Bu sual cümləsi deyil, nəqli cümlədir. Ona görə burada da qoyuruq to. Deyir ki, Sarah bilir how to get to the airport. Aeroporta necə getməli olduğumuzu bilir. İndi isə gəlin bəzi feilləri tanıyaq ki, bu feillərdən sonra gerund məstər qoyulur. Məsələn, decided feilindən sonra biz mütləq və mütləq qoyuruq məstər. Deyir ki, it was a hot day. Çox isti bir gün idi. So, ona görə də biz qərar verdik ki, to go, gedək çimməliyə. Getməyə qərar verdik. Ona görə də biz getməyə qərar verdik. 135-ci testdə də baxaq, agree feili, plan, agree. Bu feillərdən sonra da mütləq biz ing, daha doğrusu to-lu feil qoymalıyıq. They agreed to pay the bill. Onlar razılaşdı ki, hesabı ödəsinlər. 137-ci testdə də baxaq. 137-ci testdə də bir nöqtədə want var, bir nöqtədə isə need var. Hər iki feildən sonra mütləq məstər işlənir. Ona görə cavab olur D variantı. My brother want to go to China this year because he needs to improve his Chinese. Mən qardaşım deyir bu il Çinə getməyi düşünür, çünki onun Çin dilini inkişaf etdirməyə ehtiyacı var. 139-cu testdə də baxaq, plan feili. Plan feili nəyisə planlaşdırmaq, yəni nəyisə etməyi planlaşdırmaq. Ona görə də biz plan feilindən sonra mütləq qoyuruq məstər forma. Ona görə A strukturcu səhvdir, D səhvdir, C düzdür, Y də səhvdir, qalırıq B və C. İndi isə gəlirik suggest feilini tanımağa. Yadınızda saxlayın, suggest feili təklif etmək deməkdir və özündən sonra mütləq ing, yəni gerund qoyulur. Deyir, biz planladıq ki, to visit the Browns. Biz planladıq ki, Brownları ziyarət edək, ziyarət etməyi planlaşdırdıq. But they suggested putting the visit for a week. Lakin onlar bizə ziyarətimizi bir həftə təxirə salmağı, bir həftəlik təxirə salmağı təklif etdilər. Ona görə cavab olur B variantı. Yadınızda saxlayın. Suggest plus ing oldu. Digər bütün suggestlərə gözü yumulu şəkildə ing qoya bilərsiniz. İndi isə 140-cı testə baxaq. Bu əslində modal feil dərsindən bildiyimiz hissədir. Modal feillərdə bilirik ki, kult varsa özündən sonra toolsuz, ingsiz, yəni ing-siz, s-siz feil qoymalıdır. Ona görə cavab olur D variantı. Could you lend me your car? Sən mənə maşınını borc verə bilərsən. İndi isə baxaq 43-cü testimizin izahına. Burada nə var? It is impossible, qeyri-mümkündür. To be plus sifət var. Demək ki, biz bura qoymalıyıq məstər. It is impossible to see the stars during the day. Gün ərzində ulduzları, yəni gündüz vaxtı ulduzları görmək qeyri-mümkündür. Görmək qeyri-mümkündür. Cavab oldu A. 145-ci testdə də baxaq. Əvvəlcəkən 44-də baxaq. I was able-dan sonra bilirik ki, to-lu feil qoymalıdır. Ona görə cavab olur C. There were lots of exams. Çox deyir imtahanlar var idi. But finally I was able to study all of them in a week. Lakin mən bir həftə ərzində hamısını oxumağı bacardım. Necə qoçaq uşaqdır. Ona görə buna bir ürək qoyaq. 145-ci testdə də baxaq. Yenə able var. Able-dan sonra qoyduq to variantı. Ona görə cavab oldu B. Tərcümədə deyir ki, he's gone away. O gedib. We haven't been able to find him so far. Biz onu uzun zaman tapa bilmədik. 146-cı testdə də baxırıq. Burada have verilib, bilirik ki, modal feildən həvdən sonra mütləq to yazılmalıydı. Ona görə cavab olur B variantı. We don't have to study for the English exam. Biz deyir İngilis dili imtahanına oxumuruq because we know English very well. Çünki biz İngilis dilini çox yaxşı bilirik. Amma biz belə bir şey etməyək. Biz mütləq imtahanlarımıza çox yaxşı hazırlaşaq. Hər birinizə də çoxlu uğurlar. Bununla da gerund və infinitiv testlərinə aid testlər bitdi. Bundan sonraki testlər hamısı kompleks objekt, yəni mürəkkəb tamamlıq testinə aiddir. Bu qaydaların hər birindən istifadə edə digər testləri sərbəst şəkildə yaza bilərsiniz. Dinlədiyiniz üçün hər birinizə təşəkkürlər. Kanalımıza